Rusiyanın Sankt-Peterburq şəhəri xarici turistlərin həyatını asanlaşdıracaq yeni bir təşəbbüslə gündəmdədir. Artıq Pulkovo hava limanına gələn əcnəbi vətəndaşlar bank kartı almaq üçün banklara və ya mobil operatorlara üz tutmaq məcburiyyətində qalmayacaqlar. Hava limanının daxilində şəhərin Turizm İnformasiya Bürosunun stendlərində MIR ödəniş sisteminə aid bank kartları birbaşa təqdim olunmağa başlanılıb. Bu pilot layihə Sankt-Peterburq Turizm İnkişafı Komitəsi, Yumani ödəniş servisi və Pulkovo aeroportu arasında əməkdaşlıq çərçivəsində həyata keçirilir. Məqsəd xarici turistlərin Rusiya ərazisində rahat və təhlükəsiz şəkildə nağdsız ödənişlər edə bilməsini təmin etməkdir. Kartı almaq çox sadədir. Turizm bürosunun əməkdaşları turistlərə yerindəcə onlayn qeydiyyat və identifikasiya prosedurlarını izah edir. Ən vacibi isə bank kartının verilməsi üçün Rusiya mobil nömrəsi tələb olunmur. Kart balansını Sberbankın bankomatlarında komissiyasız artırmaq mümkündür. Gündəlik limit isə 600.000 rubl təşkil edir. Əlavə olaraq, Rusiyaya gəlməmişdən əvvəl də bu kartı əldə etmək mümkündür. Android istifadəçiləri virtual kartı telefonuna əlavə edib ödəniş edə bilərlər. iOS istifadəçiləri isə QR kod vasitəsilə alış-veriş edə biləcək. Rəsmi məlumatlara görə 2024-cü ildə Sankt-Peterburqa 800.000-dən çox xarici turist səfər edib ki, bu da ötən ilə müqayisədə 7% artım deməkdir. 25-ci ilin ilk yarısında isə 313.000 xarici qonağın şəhərə gəlməsi gözlənilir. Ekspertlərin fikrincə bu təşəbbüs həm turistlər üçün rahatlıq yaradır, həm də Sankt-Peterburqun qonaqpərvər və texnoloji baxımdan çevik bir şəhər kimi imicini gücləndirir.